Azərbaycan ərazisində bütün toy məclislərinin keçirilməsi bu gündən qadağan olunur. Oxuax xəbər verir ki, koronavirus yoluxma riski yüksək olduğundan Nazirlər Kabineti yanında Operativ Qərargahdan verilən məlumata görə 14 və 15 mart 2020-ci il tarixinə əvvəlcədən təyin olunan toy mərasimləri istisna olmaqla, martın 14-də saat 00-dan etibarən 1 ay müddətinə ölkə ərazisində bütün toy məclislərinin keçirilməsi qadağan edilir. Toy məclisləri üçün verilən 2 günlük güzəşt bu gündən başa çatır. Qeyd edək ki, 14 mart 2020-ci il saat 00-dan etibarən ölkə ərazisində sosial izolyasiya Bu tədbirləri tətbiq olunur. Tətbiq olunan xüsusi rejim 1 ay davam edəcək.